ولا علم الغيب الا لله مطلق غيبي yalnız Allah bilir. Mütləq qeyb odur ki, qeyb iki növdür. Qeyb, el-qeyb bu nisbi, qeyb ul mütlaq. Mütləq qeyb odur ki, nə ki qeyb varsa onun hamısı aləmlərdə mövcud olan, nə ki qeyb varsa hamısı mütləq qeyb sayılır. Allahu əzza vəcəlla bu qeybi bəzən bəzi qullarına bəzi hissəsini öyrədi. Əbəsən öyrətmirəm, amma bütün hamısına kil malikdir. Allah Azzavəcəllə özü malikdir. Həmçinin dünyada ikən, məsəl üçün bizim burdakı yığılışdığımız qardaşlar biz bir-birimiz üçün qeyb deyilik. Amma başqa rayonda olan, başqa küçədə olan adamlar üçün biz qeybik burada. Onlar bilmirlər ki, burada biz oturmuşuq. Buna deyirlər el-qeybün nisbi. Həmçinin bizim ailələrimiz üçün biz bu dəqiqə nəyik? Qeybik. Bunlar nədir? Qeyb nisbi, nisbi qeyb. Nə var mütləq qeyb? Hansı ki Allahu əzə və cəllədən başqa heç kim ona malik deyil. Bir də de var nisbi qeyb. Alimul geybi fela yuzhiru ala geybihi ahada. Demək o, qeybi biləndir. O qeybini heç kimə yəni izhar etməz, verməz illəmən tədamil rasul. Ancaq razı qaldığı rasulundan başqa. Və bir də soruşan soruşsa ki, "Nəs peyğəmbər sallallahu alayhi və sallam qeybi bilmirdi?" E, Deyirsən ki, istiqilən bilmirdi müstəqil şəkildə bilmirdi. Ona görə Qurani-Kərimdə ayəsi ayə var bu barədə. Ki deyin ay Muhammed, ki vəlau kuntu, vəlau kuntu a'lamul geyba, lestaksertu min al-khayr wama massani as-su. Yəni de ki, əgər mən qeybi bilsəydim, özümün xeyrinə artırırdım və mənə bəla toxunmazdı. Halbuki biz bilirik ki, peyğəmbər sallallahu əleyhi və səlləmə başa nələr gəlir. Uhud döyüşündə nə qədər sahabeləri vəfat eldi? Əhm, şüburda gözəl bir fayda var. Təwhid ehli üçün, dəvət ehli üçün. Biz deyirik ki, sən Allahın dini ilə, Allahın diniyə Allah səni qoruyacaq. Bəli, düzdür. Allahu Zəvəllə buyurur ki: "Ey hərasul, bəllig məənzuleyəkimin rabbik. Fə in lam təfələ, fə mə bəlləğtə risalətə, wallahu ya'səmuka minan nas." Yəni ki, ey rasul, səndən Rəbbindən olanı təbliğ et, çatdır insanlara. Əgər sən çatdırmasan, risalət tamamılmış olmazsən. Əslində deyir ki, Allah səni insanlardan qoruyacaq. Bu qoruyacaq odur ki, Allah bizim dinimizi qoruyacaq. Allah bizim dəvətimizi qoruyur. Allah bizim ibadətimizi qoruyacaq. Ammodu məktur deyir ki, yox, sən barmağına tiykan da batmasın. Yox. Cənnətin qırağı çətin şeylərlə, maneələrlə əhatələnib. Necə ki Cibril əleyhissolamın hədisində Allah azza vəcələ deyir ki, al bax Nə yaratmışam deyir. Ey Rəbbim izzətinin and olsun ki, oranı görən hər bir kəs can omsacaq. Və sonra deyir ki, ged indi bax gör nə etmişəm. Gedir görür ki, ətrafını maneələrlə ürüyüb sarıyıb. Şəhvətlər, şübhələr deyir ki, ey Rəbbim qorxuram ki, heç kim ora düşə bilməsin. Cənnətə girmək asan deyil. İbn Qayyim Rəhimehullah Fəvâid kitabında ürür ki, cənnətə girməyin 2 dənə yolu var. Birinci yolu şübhələrdən salamat olmaqdır. İkinci yolu şəhvətlərdən salamat olmaqdır. Bir bunların hamısına nail olmaq üçün səbir lazımdır. Səbir. Çox yeməmək üçün səbir lazımdır. Şəhvətlərə düşməmək üçün səbir lazımdır. Pis yollara getmək üçün, haramlara getməmək üçün səbir lazımdır. Allahın dinində elimsiz danışmamaq üçün səbir lazımdır. Çünki şeytan deyir: "Danış, danış." Danışsan da bilirsən, öyrənmisən, təzə dərsə qulaq atmısan, danış biraz. O Allahın dinidir, danışmaq olmaz. Daş ustası, ticarətçi, gəlib hekimlikdən danışılmır. Onu qovarlar deyərlər, sən kimsən? Cəmata müalicə yazırsan. Amma hər kəs Allahın dinindən rahat çəkib gəlib danışır, onun məsuliyyətini hissələmir. Vallah sən də qiyamət günü görəcəksən o məsuliyyətini. Bu gün Allahu Teala Allahın dinindən elimsiz danışmaq şirkdən böyük günah adlandı. Və bu vahedə ayılmaz. Həmçinin qeybin, yəni ə, açarları 5-dir. Necə yəni, ki Allahu Teala ya yəni bunu Luğman surəsinin axırıncı ayəsində bildirib. Allahu Teala buyurur ki, ə, yəni Luğman surəsinin axırıncı ayəsində ə, deyir ki Allah qatındadır. Qiyamətin nə vaxt olması? Yağışın nə vaxt yağması? Bətinlərdə olanın nə olması? Və kimin sabah nə qazanacağı və kimin sabah harda öləcəyi? Bunlar hamısı Allah qatındadır. Deməli, insan bətində olanları bilə bilər insanlar amma müəyyən vaxtdan sonra ondan qabaq bilmirlər. Həmçinin yağışın yağmağını bilirlər müəyyən vaxtdan sonra ondan qabaq bilmirlər. Bibl. Və həmişə kim sabah nə bilər, nə qazanacaq? Heç kim bilə bilməz. Bu qeybin açarlarıdır. Kim nə bilir ki, sabah harda öləcək? Həmişə qiyamətin baş verməsi Allahdan başqa heç kim bilmir. Qiyamətin baş verməsini heç mələklərdən biri də bilmir. Deyicək ki, bu barədə ayələr baxcaq. Allahu Əzəvəcəllə qiyamət saatını hamıdan gizli saxlayıb. Və həmişə 13-cü qayda La hakim kawnan ve şer'an illallah tebaraka ve teala. Allahdan başqa kawnı olaraq, şər'i olaraq hakim yoxdur. Yəni kawnı olaraq da, şər'i olaraq da mütləq hakim Allahdır. Kawnı olaraq nə deməkdir? Məxluqatı idarə edən, günəşi məşriqdən çıxaran, məğribdə batıran, istəsə günəşi saxlayar. Deyək ki, ayədə həmçinin dağları, hər şeyi idarə edən, ahidarə edən, göyləri idarə edən Göylərin yerə düşməməsi Allah Azzə vəcəllənin qüdrətinə görədir. Görürsünüz ki, bu ayə var. Allah Azzə vəcəllə qoruduğu üçün düşmür göylər yerə. Ona görə İbrahim əleyhissalam deyir ki, "Fe innəllaha yəti biş-şems minəl-məşriqi fə'ti biha minəl-məğrib." Ki o, yəni hökmdarlarla mübahisə edəndə deyir ki, "Rəbbim günəşi məşriqdən çıxarır. Əgər sən bacarırsansansa məğribdən çıxar." Deməsin ki, bu yalnız Allahın əlindədir. Həmçinin Yuşə bin Nun, bəni İsrailə olan bəzi e, təfsirlərdə deyir ki, bəni İsrailə Musa aləysəlamdan sonra nə idi? Peyğəmbər idi. Qutsuya girəndə 12 min nəfər Qutsu də şəhid olur. Ordusu ilə Qutsuya gedib kəfirlərdən azad eləmək istəyirdi. Allah Azərbaycanla Qutsu kəfirlərdən azad eləsin. Allah Azərbaycanla orada olan müsəlmanlara yardım eləsin. Onları kəfirlərin zülmündən azad eləsin onlara izzət versin. Və həmin Yusəbinin oğlan Əli salam və cümə günü axır saatları idi döyüş gedirdi. Baxır ki, görür ki, döyüş qutarmayacaq. Bitməyəcək. Və görür ki, günəşin batmasına az qalıb. Və günəş battı, 6-cı gün bunlar üçün haram gün sayılır. Və dua ilə idi: "Ey Rəbbim, günəşin ləbb-i, bizim də Rəbbimiz, sən sən bu günəşi saxla." Və günəş dayanır. Hətta onlar gücü tam azad edirlər, ondan sonra günəş başlayır hərəkət et etməyə. Bu da Allah höccəllərin kəvni hakim olmağını bildirir. Allah höccəllər necə nizam düzüb qoyubsa, heç nə ixtilaf eləmir. Nə ulduzlar bir-biri ilə, nə buludlar bir-biri ilə, nə göylər bir-biri ilə. Hər şey öz axarında bu mütləq kəvni hakimdir. Həmçinin Allah höccəllə mütləq şər'i hakimdir. Yəni şəri hökümlər Allah aiddir. O bu məsələdə yəni diqqət olması bu qaydada diqqət olması məsələlər var. Hüküm nədir ümumən? Bəziləri hökm deyəndə yalnız hakimə nisbət eləyirlər. Bilər ki, hökm ona aiddir yalnız. Özlərinə nisbət eləmirlər. Amma sən bilsən ki, hökm özünə olan şeydir, ondan sonra səncə asan da olacaq. Və sən tək hakimləri yox özünü də arabir ittiham edəcəksən ona görə və hökm odur ki, alimlər hökmə tərif verirlər. Dindirlər ki, el-əhkam yəni xitab-u şər'i şəriətin xitabıdır. Yəni Quran-ı Kərimdə nə xitab varsa bizə, belə et, belə etmə, belə et, belə etmə. Hansı nədir? Onlar hökmdür. Üçün ki, xitab-u şər'i mütəalliq bi-əf'alil-mükəlləfin min tələbinə və təxirinə və vəd'in. Üçün ki, mükəlləflərin əməlləri ilə bağlı olan Hər bir xitab hökümlüdür Quran Kəlinə. Və hər biri haqqında vacibdir ki Allahın hökmünə hökm verəsən. Allahın hökmünə hökm vermək hamıya vacibdir və hər kəsə vacibdir. Bu da bunun dımnında olan qaydadır. Mütləq şəkildə. Yəni tək hakim verməlidir, biz verməliyik yox. Sən də verməlisən. Hamı verməlidir Allahın hökmünə hökm. Yəni Allahın şəriətinə muvafiq olmaq Allahın hökmünə hökm verməkdir. Allahın şəriətinə müxalif olmaq Allahın hökmünə yani qeyr hökm verməkdir. Yəni bəzi qardaşlarımız deyir ki, ə, falan hakim belə danışsa kəfirdir. Yox qardaş, sən də müxalif tursan da sən də kəfir olursan. Yəni, mütləq eləmə bunu. Ona görə bax, ola bilər insan xata edə bilər. Allahın hökmü barədə əksini deyə bilər, xata ilə. Hətta peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, əgər hakim, qazi ijtihad edib doğru eləyərsə iki səbəb var. Səhilərsə bir səhifə. O səhifə Allahın hökümü deyil, qeyrə hökümü. Amma görsən dindən çıxmır. Kafir olmur. Məni bu məsələ o qardaşlarımızın başa düşdüyü kimi deyil. Çünki Allahın hökmə-hökm vermir, bir başa nə olur? Kafir olur. Yox. Bu məsələdə təfsilat var. Yəni Allahdan başqa şəriət qoyan heç kim yoxdur. Şəriət qoymaq Allahın haqqıdır. Həmin üçün bidəhtlər də bu məsələyə girir. Əgər bir kəs özündən bir şey çıxararsa Bu demək ki, mən özümdən şəriət qoyuram. Amma şəriət qoyan kimdir? Allahdır. Allahdan başqa şəriət qoyan yoxdur. E, o haqqı yalnız onun haqqıdır. Ləhul hukmu və ilayhi turcəun. Bir e, hökm yalnız ona aiddir və siz ona qaytarılacaqsınız. Həmçinin Allah azza və cəllə buyurur ki, "Əfə hukməl cəhiliyyətə yemğun? E, siz cəhiliyyə hökmləri ilə razısınızmı? Və men əhsanun minallahi hukman liqawmi yuqinun." 2. Yaqın olan, iman gətirən qönmək üçün Allahın hökmlərindən daha gözəli heç bir şey ola bilməz. Və həmin Allah az vəcəllə buyurur ki: "İnəl hukmu illəllah." Yəni hökm yalnız Allah'a aiddir. Yəni sən əgər deyəndə ki, şəriətdə bu məsələ belədir, bu hökmdür. Ona görə demə o, bəlkə sən mukhalif olmusan. Çünki insanın şəriətdən danışmaq üçün müəyyən elmləri bilməlidir. Bax alimlər bunu Müftü və müstəfdi babında, müftü və müstəfdi babında usul fi kelminə gətirilə. Dilər ki, əgər kim şəriət adına danışırsa, ərəb dilindən güclü bilməlidir. Əhkamları bilməlidir. İstəy Quran əhkamları olsun, istəy sünnə əhkamları olsun. Bütün əhkam ədəsinin bilməlidir. Bütün əhkam ayələrinə bilməlidir şərhi ilə, izahı ilə. Bədi onun Hadis elmindən elmi olmalı. Təshih, tədəlifü bacarmalıdır. Və həmçinin onun yəni fik elmindən elmi olmalıdır. Yəni o şəri hökmləri əhkamlardan çıxarı ayələrdən, hədislərdən şəri hökmləri çıxarmağı bacaran adam olmalı. Ki o danışsın. Yoxsa o haqq yoxdur içində. Ona görə şəriət adına danışmaq qardaşlar heç də asan deyil. Allah bizə soruşulacaq bu barədə. Və həmçinin 14-cü qayda: La tusabuh hawadisul ardi li hawadisis samai illa bidalil. Yerin hadisələri göyün hadisələrinə nisbət olunmur yalnız dəlil ol. ol yəni yalnız dəlillə. Dəlil olmasa yerdə baş verən şeyləri göyə nisbət eləmək olmaz. Yəni Allah azze ve celle bu barada buyurur ki: "E fe bi hadzal hadis mudhinun ve tec'alun rizqakum annakum tukezzibun." Diyor ki siz bu hadisi yalan mı sayıyorsunuz? Allah azze ve celle Kur'an'a hadis değil. Kur'an kelime bu ayet hadis değil. Ki, siz bu Kur'an'ı yalan mı sayıyorsunuz? Ve siz yoksa ve tec'alun rizqakum annakum tukezzibun. Yoksa siz öz ruzinizi yalanlıyorsunuz mı? Yani Bir dəfə ə, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm Zeyd ibn Xalid el-Cuhan hadisində gəlki sahihindədir bu hadis Buxar Müslimdədir. İki səhabələrə sühn namazın qıldırır və çevrilir və deyir ki: "Bir bu gecə bəzi qullarım kafir oldu, bəzi qullarım mömin." Allahu əzə vəcəllə buyurur ki Peyğəmbər sallallahu əleyhi və səlləm buçu hadisdir bu. "Bir bəzi qullarım kafir oldu, bəzi qullarım mömin." De, o kəslər ki, dedi dedi ki. O kəslər ki, dedilər ki, biz fulan ulduza görə bizə yağış yağdı, bir onlar Allah'a küfr etdilər, ulduzlara iman gətirdilər. De, o kəslər ki, dedilər ki, "Muddir na bi fadlillahi ve rahmetih." Biz Allah'ın rəhmətinə, fəzilətininə görə bizə yağış yağdı, bir onlar mənə iman gətirib ulduzlara küfr edəndir. Və həminün ünudulmuş sünnələrdəndir ki, insan yağışdan sonra nədisin? Muhtarina bi fadlillah wa rahmetih. Biz Allahın rəhməti ilə və fəziləti ilə bizə yağış yağdı. Yəni yağış ruzidir. Onlar o yağışı göyə nisbət elədilər. Yerdə hadisə baş verdi. Onlar bilə ki, falan ulduz falan yerini dəyişdi. Ona görə bizə yağış yağdı. Deyirik ki, yerdə olan hadisələri göyə dəlil olmasa nisbət eləmək olmaz. Və həmçinin Peyğəmbər sallallahu alayhi və salləmin oğlu İbrahim vəfat edəndə Onlar dedilər ki, həmin vaxtda qüsuf baş vermişdi. Günəş tutulması baş vermişdi. Peyğəmbər sallallahu əleyhi və səlləm onlar dedilər ki, İbrahimin vəfatına görə bu hal baş verib. Peyğəmbər sallallahu əleyhi və səlləm qadağan edir onlara. Deyir ki, xeyr, bir o deyir yalnız Allahın ayətlərindən bir ayətdir. Bir o heç kimin ölümünə görə dəyişməz. Və yerdə olan hadisələri güyə nisbət eləmək, yəni nədir? Xatadır. Bunun Xatanın təəllülü hardadır? Desə ki, qayda var ki, at-tagayyurat vəl-musabbibat la yakunu illa bidalil. Dəyişmələr və səbəb olan şeylər dəlil olmasa isbat eləmək olmaz. Bu tovhid məsələsidir. Yəni bu məsələni Yəni şirkül əsbabda da gətirlər ona səbəb şiklərində. Yəni də ki, məcəələ leysa bisəbi səbəbən şirki əsghar. Kim səbəb olmayan bir şeyi səbəb edərsə, o kiçik şirk etmişdir. Və kim səbəb olmayan bir şeyi səbəb edərsə, kiçik şirk etmişdir. Səbəblər də şəriətlə bilinir, elimlə bilinir, təcrübə ilə bilinir. Yəni məsəl üçün biz ə baş ağrıyanda dərman içirik. Dərman içmək təvhidə müxalif deyil. Nəyə görə? Çünki elm isbat edir bunu. Buna deyir elmi təcrübə yox. Amma biri götürür, başı ağrıyanda gedir, məsəl üçün deyir Ələbbası bulağından, nə bilim, su içirəm mən, başım ağrısı keçir. Buna şəriət deyib nəsə? Yox. Buna elmi təcrübə ilə isbat edir? Yoxdur. Mənədir şirktir. Deyir mənə şəfa verən Allahdır, o səbəbdir. Deyir ki, səbəb olmayan şeyi səbəb götürmək şirkdir. Kişi Şirk, şirkdir. Və həmçinin sən yerdə baş verən hadisələri onun səbəbini göydə etsən, heç bir dəlil yoxdur. Nəsə dəyişib orada nəsə olub, nisbət eləsən, biz deyəcək, sən dəlin nədir? Nədir səndə dəlin? Alimlər deyir ki, əgər batil əhline rast düşsən, batil əhli ilə diqqətli ol. Bu çox önəmli mövzudur. Çox önəmli, çox faydalı. Deyir ki, batil əhline rast düşdün. Görsən ki, sənin batillə mücadilə edir. Bir ondan bir şey sözdür. Deyir ki, məsəl üçün yerlər, göylər bir partlayışla yarandı. Atestlərin sözüdür. Ləke sərahumullah. Deyir ki, onlar deyələr ki, bir partlayışla yeryadıb, yaranıb. Dirsən və yaxta dəhriyun, və yaxta təbaiyun və sair onların, yəni növləri hərəsi bir şey Yəni fikir irəli sürür. Bir buna görə belə olur, buna görə. Desən ki, "Məhiyyə al-marcə'iyyətuk fi zalik." Desək ki, sənin bu məsələdə qayıtdığın mənbə nədir? Və digətdə o sən. Sənin bu məsələdə qayıtdığın mənbə hansı? Dinə mən də qayıdım ora. Dinə mən də oradan götürüm. Hara qayıdır? Hansı mənbədən faydalanırsın? Desən ki, aql deyəcək ki, yox qardaş. Zigmantik deyəcəksən ki, insanların hərəsinin bir məntiqi də hərəsinin ağlıdadır. Elə insanlar var ki, cinayəti yaxşı iş kimi görür. Adam öldürməyi yaxşı iş kimi görür. İndi ona görə adam öldürmək yaxşı işdir. Və belə tayfalar da var, canilər, quldur dəstələri və s. yaxşı iş kimi baxırlar. Fərəhlənirlər ona görə. Hətta öyünülürlər belə. İndi kimin ağlında qaydaq, kimə hansı məntiqə qayıdır? Hansı məntiq kitabı İnsanların ittifaq etdiyi. Həm o sənin qeytdiyin o mənbə, insanların ittifaq etdiyi yoxdur. Boş. Şeytan buna səslər verir. Şeytan buna təhayyül edir. İblisləri buna, yəni güya ki olmayan elmi öyrədir. Hansı ki bu elm yalnız gecə yatanda uşaqlara danışmaq, yəni bəlkə çəkərli olar. O da təvhid ehli uşaqlarına yox. Çünki onlar bilirlər ki, hər şeyin yaradan Allahdır, hər şeyə idarə edən Allahdır. Subhanallah. Lazım. Ona görə ol əlaqətu və səbəbiyyə şey'un təvqifi. Əhvalərlər və səbəblər təvqifi şeydir. Ya e sən də sanki yerdə bu baş verdi, onu göydəki falan hadisə dəlildirsən ki, dəsubut elə. Quranda harda deyib Allah? Hər də hədisə gəlim. Dərlinin nədir sən bunu? Yoxsa bu adam sanki bunun şirklə bağlılığı orasıdır ki, deyir ki, Allahdan qeyri nəsə təsərrüf edən var. İşləri çevirən var. Allahdan qeyrisinə təsrif, əmr, tədbir nisbət etdiyi üçün şirk şey qoşmuş olur Allah'a. Bax bunlar, yəni şirkin təvhidin usullarıdır. Bunlara diqqət eləmək lazımdır. Bunları qeyd almaq lazımdır. Məhəmmədin axırıncı 15-ci qayda yəni ki, burada saxlayaq, çoxdur. Baxıram ki, qardaşlar da yorulub. Allah belə daha doğrusunu Allah Taala'dan istirəm ki, bizi öz lütfüylə, öz əlimiylə, öz xabir adı ilə bizi elimləndirsin. وآخر دعوانا الحمد لله رب العالمين سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوبك